Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiya vel mursalin. Nebine Muhammedin ve ala alihi ve ashabi ecmain emme ba'd. Bukhari'de hadis var kardeşler. Peygamber sallallahu aleyhi ve sellem buyurur. El muslimu men selime el muslimune min lisanihi ve yedihi. Asıl Müslüman o kestir ki başkalarına onun elinden ne de dilinden ne çekmez? Əziyyət çekmez. Bu onu gösterir ki, Müslüman heç kəsə nə əli ilə, nə dili ilə əziyyət verməməlidir. Və Müslümanlar iman baxımından təbəqələrə bölünürlər. Kimlər nə qədər dilini, əlini qoruyursa, haramlardan, qadağanlardan, o qədər o insanlar onu etməyənlərdən daha Allah'a yaxın, daha sağlam sayılırlar. Ona görə bugünkü gündə ən çox yayılmış xəstəliklərdən biri də insanların başqalarına dilləri ilə əziyyət vermələri. Qeybət etmək, nəmmamlıq etmək, böhtən atmaq və başqalarına qarşı pis ləqəblər qoymaq. Başqalarını gözdən salmaq üçün çirkin vəsflərlə vəsfləndirmək ən çox yayılmış xəstəliklərdən də qardaşlar. Hər kəs bunu edərkən bunu din adına, əqidə adına, inanc adına etsə də təəssüflər olsun ki, əksər vaxtları bu doğrudan da elə deyil. Arxasında görürsən ki, burada prinsip, şəxsi qərəzlik, şəxsi mənfəət və yaxud da intiqam məsələləri var. Ona görə müsəlman həris olmalıdır dilini qorumağa və bu dillə haqqı ancaq danışmağa çalışmalıdır. İnsanlar üçün faydalı olmalıdır. Necə ki hədisdə gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, insanların ən xeyirlisi insanlar üçün nə olandır? Ən xeyirli olanıdır. İnsanların ən xeyirlisi insanlar üçün ən xeyirli olanıdır. Və bu dildən bir kəlmə çıxarsa, artıq sənin əməl dəftərinə o kəlmə yazılır. Mə yəlfizu min qavlin illə lədeyhi raqibun atid. Tələffüz etdiyiniz hər kəlmənin, hər kəlmə raqib və atid adında mələklər tərəfindən yazılır. Əgər xeyirdirsə, qiyamət günü hesaba çəkilərkən nə olacaq? Xeyir olacaq. Əgər şərdirsə, şər olacaq. Ona görə çalışın, qardaşlar. Bu bir qardaş tövsiyəsidir. Sizə aid olmayan məsələləri əslə danışmayın. Əslə o məsələlərə girməyin. Sizi aşan, sizin dərk edə bilmədiyiniz, üzə bilmədiyiniz göllərə girməyin. Çünki əksi təqdirdə zərər edəcəksiniz. Peyğəmbər sallallahu aleyhi və səlləm səhih hədisdə buyurur, Min husni islamil mar'i tərkuhu mə lə yə'nihi. Bir kişinin dininin gözəlliyindəndir, ona ait olmayan şeylərə girməməsi. Bugün, baxırsan, çoxsu sahədə elm adı ilə danışmağa çalışır, kimlərisə tən eləməyə çalışır, kimlərinsə adını pis qələməyə vermə və pis ləkələrlə ləkələməyə çalışır, özünün elmdən, elmi qaydalardan, cərh təədildən heç payı yoxdur. Soruşsan ki, bir iki dənə cərh təədil haqqında yazılmış kitabdan xəbər ver, xəbəri yoxdur. İki dənə kitabı sən desən, desən ki, bunun müəllifi kimdir, xəbəri yoxdur. Adicə desən ki, sən gəlginən, məsələ, Tövhidin üç qismə bölünməsinin əsası hardan gəlib? Tövhid-i rububiyyə, uluhiyyə, əsma-u sifət. İlk dəfə bu kəlmələ, bunu kim bölüb bu şəkildə? Bilməyəsin. İlk tövhid-i əqidədə yazılmış kitabların, bir qədimi kitablardan bir beşinin adını soruş, xəbəri yoxdur. Bədbəxt insanlar var ki, bugünkü gündə bəziləri rahat və ucuz yol tapıblar məşhurlaşmaq üçün. Nə var ki? Qalıq bir adamın adı ilə danış, bir adama sən adına ləkə vur və salam onun sayəsində sən tanınacaqsan.
Mən sizləri çəkindirirəm. Sizə ait olmayan məsələlərə girməyin. Sizi aşan məsələlərə girməyin. Sələflər uzun-uzun illər oxuyardı. Sonra şeyxləri, alimlər məsləhət görsə, danışarlardı. Və danışarkən hədlərini aşmazlardı. Elmlərinin səviyyəsində danışarlardı. Bilmədiyi şeydə susarlardı. Və bilmədiklərini öyrənməyə çalışarlardı. Və danışarkən qeybətdən, nəmmamlıqdan, böhtandan uzaq durarlardı. Haqqı danışarlardı. Sələfin metodu belə olub, qardaşlar. Və bir adam haqqında danışarkən uzun-uzun düşünərlərdi. Həmin insan haqqında, həmin insanın xeyirlərini, şərlərini oturub mübahisə, müzakirə eləyərlərdi ki, bu insanın təsiri cəmiyyətdə nə qədərdir, nə qədər deyil. Hər insanı ağız atmazdılar. Sələflərdən bir çoxları var, xəta eləyiblər. Amma onları gözdən salmayıblar ki, çünki onların İslam'a göstərdiyi xidmətləri çox idi. Əqidəmizdəndir ki, masum insan yoxdur, peyğəmbərlərdən başqa. İmam-ı Nəvavi, rahiməhullah, Sahih Müslimin şərhini eləyən, İmam Hafiz ibn Həcər, Fəthül Barinin sahibi, Sahih Buxarinin şərhini eləyən, İmam Muhammed Sıddıq Həsən el-Qannuci, rahiməhullah, Ad-Dinul Xalis kitabının sahibi, İmam-ı Şəvkani, İmam-ı Sanaani, İmam İbn Mandeh, İmam İbn Xüzeymə, hamısı onların tövhid və əqidə məsələlərində xataları olubdur. Lakin Əhl-i Sünnədən kimsə onları Əhl-i Sünnə sələflik dairəsindən çıxartmayıblar. Çünki usulları, əqidənin təməlləri Əhl-i Sünnənin əqidəsinin usullarından qırağa çıxmır. Usul sağlam olandan sonra qıraq bucaqlarda, qol putaqlarda müəyyən xatalar etsələr də onu görməməzlikdən gəlir sələflər. Baxmayaraq ki, deyirlər ki, həmən o sözü xatadır, o fikri xatadır. O fikri deyib deyə bu adamı təmiz silib atmırlar. Amma bugün yanlış olan nədir? Zənnlə insandan insanı çəkindirirlər. Zənnlə nəmmamların, sünnə düşmənlərinin etdiyi qeybətlər sayəsində, yalançı şahidlərin sayəsində insanları gözdən salıb insanlardan çəkindirirlər. Ən azından ən çox insan nə edə bilər? İnsan əgər xata eləyibsə, hansısa bir sözündə, hansısa bir əməlində bu xətanı əmələ nisbət eləmək olar ki, bu söz düz deyil. Sonra baxmaq lazımdır ki, bu söz məqalə sahibi və yaxud da bu əməl sahibi, bu onu İslam dairəsindən mi çıxardır, sələflik dairəsindən mi çıxardır, əhl-i sünnə dairəsindən mi çıxardır, hansı dairəyə atır, ona baxmaq lazımdır. Yoxsa zənnən filan belə getdi, filan fehman belə gəldi, o maçatan bilgiyə görə belədir. Belə şeylərə görə, qardaşlar, səhvləri parçalamaq olmaz. Əhl-i sünnə və cəmanın etiqadının əsaslarından biridir ki, kəlməni bir yerə gətirmək, müsəlmanları birləşdirmək, bərabər olmaq, xəta edənlərin xətasını düzəltmək, o hicr məsələləri, təhzir məsələləri, cərh məsələləri, bunları etmək üçün səviyyə lazımdır. Bunları etmək üçün səviyyə lazımdır. Təqvalı insanlar eləyir, bunu adətən hasılar ki, ağzından çıxan sözün sahibidirlər. O sözü ağzlarından çıxarkən, qiyamət günü Allahın qabağında hesab verməyə hazırdılar. O insanda təqvalar olur. Amma bugün çox ucuzlaşıb, yəni, belə şeylər. Ona görə mən sizə tövsiyə edirəm, əsla fitnələrə girməyin. Fitnənin içində olan insanlara tövsiyə edin, çəkilməsələr, onların özündən belə uzaq durmağa çalışın. Çünki məchul insanlar bugün çoxalıblar. WhatsApp qruplarına girirlər, Facebookda, orada, burada. Baxırsan, elm tələbələrini söylürlər, pis-pis adlar qoşurlar, ləkəliklər, o belə gəlir. Nə bilirsən kimdir? Nə bilirsən kimə işləyir bu adam? Nə bilirsən kimə xidmət edir, nəyin adamıdır? Və hətta özünə lənət edib, and içib kiminsə adı ilə yalan danışsalar belə qəribə deyil. Çünki adam ortada yoxdur, bilinmir. Əvvəl insanlar mərd idilər. İnsanlarda mərdlik kişiliyi var idi. Heç kəs sözü kimin arxası ilə danışmırdı. Cəsarət olurdu, gəlirdi söz adamın üzünə deyirdi. Amma indi hamı arxadan, çox adamlar arxadan danışırlar. Sadəcə arxadan. Arxadan bıçaqlayırlar insanı sadəcə. Və yaxud da tanımırsan kimdir. Səsdir, yazır. Atır qruplara. Filan belə getdi, filan belə gəldi. Yalan şahidlər, yalan iftiralar, böhtanlar. Amma insan əgər
üsulları bilirsə, heç vaxt şayələrə uyub aldanmır. Ya filan belə dedi, filan belə getdi. Belə şeyləri yox. Hər şeydə təsəbbüt lazımdır. Məsələni subuta yetirmək lazımdır. Məsələni biz demişkən damki çevə lazımdır. Yoxsa bu şey axırı bunun yaxşı yeri gəlib çıxartmır. İslaha daha çox can yandırmaq lazımdır. Nəinki ifsada. Bir müsəlmanın xətasına İstər fasiq olsun, istər başqa olsun, buna sevinməmək lazımdır. Onu çıxartmaq üçün yolları düşünmək lazımdır. Bugün vallahi çox insanların ehtiyacı var ki, onlara namaz öyrədəsən, oruc öyrədəsən, zəkat öyrədəsən, tövhid dərsləri keçəsən, bir kitabı götürüb silsilə şəkildə insanlara elm verəsən. Buna insanların ehtiyacı var. Oturub durub ondan çəkindirib, bundan çəkindirib qardaşlar arasında fitnə salmağa deyil, qardaşların səhvlərini parçalamaq deyil. Bunun adını nə istəyirsən, qoy günə, sən ibrət, biz baxırıq, nəticədədir məsələ. İnsanların bərabərliyə ehtiyacı var, qardaşlığa ehtiyacı var. Bugün çalışın vaxtınızı, əsla boş şeyə keçirməyin. Filan belə getdi, filan elə getdi. Bilsən, insanlar qeybət eşitməyə, qeybətdən bir növ insanlar həzz alırlar. Tövhiddən danış, cəhənnəmdən, cənnətdən danış, əqidə küfr məsələlərindən danış, baxırsan ki, o dərs çıxanda az bir insan dinləyir. Amma filan haqqında danış, filan haqqında bir söz de, minlərlə insan bir dəqiqənin, bir saatin içində onu dinləyirlər. Bu nəyi göstərir? İnsanlar qeybətə, tənəyə, qalmaqala daha çox meyillidirlər. Nəinki əqidənin təməllərini öyrənməkdənsə. Bu gözəl testdir ki, bilirsən insanlar nəyə çox meyillidirlər. Halbuki bugün belə şeylərə yox, bugün əsil məsələlər olan tövhid məsələləri, şirk məsələləri, əqidə və dində olan, bilinməsi lazım olan məsələləri öyrənməyimizə daha çox vaxt, daha çox enerji xərcləməliyik. Və çalışın, faydalı olun insanlara. İnsanlar kim nə istəyir, onu danışsın. Əsla filan belə danışdı. Yəni, insan özünü şey eləməməlidir, filan nə danışdı, ona rəddiyə qaytar, buna rəddiyə qaytar, o belə dedi, cavabını ver, bu belə dedi, cavabını ver. Belə şeylərlə biz vaxtı olsaq, gərək elmi tərk eləyək. Gərək təhsilimizi tərk eləyək. Gərək sünnədən, kitabdan yapışmağı tərk eləyək, ancaq oturub belə qalma-qalma məşğul olaq. Bu bizə lazım deyil. Həm də yolumuzda davam eləyəcək, axıra kimi, sonuna kimi. Haqq üzrə kitabı, sünnəni, sələfin fəhmi ilə təbliğ eləyirik, vəssalam. Vəssalam. Qapı açıqdır. Əgər bir insan xətamızı gətirib göstərərsə, sənin, yemənin, hekiminsə, xətanı göstərdikdən sonra onu sənə sübut eləyərsə ki, əqidənin mənhəcini, əhlüsünün əqidəsinə görə sənin bu şeyin xətadır. Onda vacib olan nədir? Tövbə eləyib dönmək. Nəsihət olmalıdır aramızda, göstəriş olmalıdır aramızda. Yoxsa hər deyilən şeyə bir dənə şey, vaxtımızı da, ömrümüzü də hədər eləyək, gedərək qiyamət günündə heç bir şeydə istifadə edə bilmərik. Ona görə ömür qısadır, qardaşlar. Ömür qısadır və nə zaman əcəlin və harada gələcəyini bilmirik. Ona görə çalışmaq lazımdır İslam ümməti üçün, müsəlmanlar üçün nə qədər fayda verə biliriksə fayda verə bilək. Allah Azza ve Celle bizə istifadələrdən etsin. Bilmədiklərimizi öyrətsin, bildiklərimizi əməl etməyi nəsib eləsin. Və sallallahu aleyhi ve sellem və barik alə nəbinə Muhammed və alə alihi və sahbihi ecmaîn.